Əuzü billahi minə şeytanir recim. Bismillahir rahmanir rahim. Rabbi eslah li sadri, və yessir li əmri, və hul ulqadeti min lisani yefqahu qawli. Bəli. Kəlam ilmi dərsinin 132-ci çəkilişi mövzumuz bey sətin zəruri olub olmaması haqqındadır. Yəni peyğəmbəri Allahın göndərməsi vacibdir, vacibdir dedic imamiyə və mötəzilə belə ki bələ vacibdir. Vacibliyin sübutu nədir? Lütf qanunu. Lütf qanunadı bütün şraitin adılması. Yəni sən şrait edirsən ki, bəndədən nə isə tələb edirsən. Dedic də məhsul müqarrir 2 hissəyə bölünür. Hasil olan, hasil edən və yaxınlaşan lütf Bilir bu da ki, hər hansı bir hadisə baş verir, insan onun hadisəns nəticəsində çəkinir günahdan. Bilir bu da ki, bu müqərrəbdir. Müqərrəb budur ki, yaxın e, deməli yaxınlaşdıran lütbudur ki, insan hələ başda hadisəyə gəlib və hər hansı bir hadisəni e, izləyir, nəticə çıxarır. O pis əməllər çəkinə yanır və istə gəl əməl ilə ki müqərrəb olsun, yaxınlaşsın. Allah ha. İndi suobudur ki, keçən dərs biz əvəlin axırın biz dedik. Ümmətir bu lütf nə e deyək, məuru. Peyğəmbər göndərməliyi vacibdir. Allahın boynunda vəzifədir ki, məsuliyyət deyir ki, vacibdir ki, bizə şəhadət ətsin. Desək ki, yox. Yaratmalı deyil, düzgün çıxmır. Bəs necə tələb eləyəcək? disəcə hə vacibdir. Onda bir ortaya sual çıxır ki, Allah necə məcbur ola bilər? Necə Allahın bunu vacibliyi məsələsi ola bilər? Belə ortaya sual çıxacaq. Ki inşallah biz o qeyd eləyəcəyik. İmamiyə və Mürtezilə də dedilər ki, husnun qovhu əqli yəni yaxşı və pis anlaşlarının riyasionlıığı bu qəbulullar. Am bu kim qəbul etmir? Əşəri eşələdilləki biləbişi şey yoxdur. İnsan ağlı şəriət baxımından təbii şey, hər hansı bir şeyin pis, yaxşı, vacib olma, olmama məsələsini bilə bilməz, anlaya bilməz. Bizim ağlı bu həddə deyil. İmamiyənan mərotazla dillaçı vacibdir və bir sıra dəlillər də var. Deməli, bunlar belə bir prinsipə əsaslanır ki, hikmətli şəxsin öz məqsədinin ziddinə işləməsi pis işdir və qeyri-mümkündür. Allah hikmət sahibidir, bəli. Hikmət sahibi olan bu Allah öz məqsədin əleyhinə büüşlə bilər, deyəcək xeyr. Yəni bu adam, deyir, bu varlıq hikmət sahibi olduğu halda nəciz bizə də zəvər versin, bir halda ki, biz orucun höküm bilmirik mümkündür bu, dilik yox, mümkündür. Şu məsələ ki, Allah öz bəndərlərini mükəlləf etməkdə, yəni vəzifələndirməlidə nə də məqsədi? Onlar Allah'a itaat etməklə və günahdan uzaq olmaqda mükafatə layiq olsunlar. Allahin tirəc yoxdur, namaz qıldıq və ayqılmalıdı. Bəndənim üçün, bəndə üçün nə varsa olsundu. Mükafat qazansın. Buna görə də Allahın hər hansı bir iş gördüyü təqdirdə bəndə öz ixtiyarı ilə itaat eləsə mühəssil. Yaхуд ən azından onun yerinə yetirmə yaxınlaşarsa müqarrib. Və Allah bunu bildiyə halda həmin işi etməsə bəndə eləməzsi, bilməzsi, pis işdən uzaq olmaqsi, əmələ etməməsi. Amma Allah onun şərafətini sən təvaf ilə hə, quranlıq təvaf ilə quran oxuyuruq. Hə, necə ilə Allah hardan bilər? Deyir ki, ki, özün bil. Hə, biz hardan biləy bu nəyi? Deməli peyğəmə göndərsindi də, çünki o daha bizdən savatlıdır. Bizim qəss ixtiyarımız öz ağlımızla, mən öz fikrim var. Məndə bir dəfə elə. Deyər o borsa 2 dəfə elə. Deməli -dəf, fərqli-fərqli pişdir. Fərqli, Ortaça nə fikirlərlər? Suab olacaq ümmətlə Allahın nəzərində təvaf necə və neçə dəfə olmalıdır? Hələ bir cavab verincə, niyə? rəhbər yoxdur axı. İlahi rəhbər yoxdur. İlahi rəhbər olsa, deyə bu qədər dey, flan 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 şeyə görə. O olmasa, olacaq hər cəməzdiyi, kim nəsi, dincəsi təvfil edəcək. Və sonra bu da din olməz artıq. Və bunların hər biri də əzizlər, qiyamətdə demə sözləri var. Allah bizi hardan bilər? Dedim təvaf ilə mən dağlımı var. Mən ağımda 3 dəfədir. O deyir, mən ağımda 1 dəfədir. Hərəsini deməyən sözü olacaq. Çünki mənim də ağlım var. Mən ağıl verməsən, mən anladığım bu oldu. Mən bir dəfə fırlanım sağdan sol fırlanım. O demək üç fırlanım soldan sağa. Yəcün görə nə olacaq? O cür şəxs o maldır, vasəti şəxs, hən o peyğəmbər. Allah şahid etmir. Bu Allahın öz bəndələrini mükəlləf etməkdə məqsədnə zir iş görməkdir. Məsələn ki, bir nəfər hərbi xidmətə, Allahın şəfqət hərbi səmiz qorusun. İnşallah hamımız qalsın sağ-salamat ailələrinin yaxınlarına. Təzə əskərdir. Zauq bununla tərməl soruşur. Belə ilə silahı söyk, yıx, düzgündür cəgidə falan filan. Bu deyir mən hardan bilim bunları? zabit haqqı yoxdur ki, danlasın əşkəri. Sən öyrətdin ki, mən bilməyim, öyrəd, təhlil verməsən danla. Mən bilmirəm sən mə nə qalan insan budur. Halbuki aql hökmüdür ki, hər hansı bir kəsin öz məqsədinə zidd iş görmək pisdir. Allah pis işlər adlı insan bu etməzi. Həkim müəllim, polis, narun hərbçi öyrətmədən təhsil etmədən bir şey soruşun tələb etsin mümkün deyil. Ağıldan kənarı bir pis işdir. Qalsın ki, Allah. Deməli, Allahın hikməti əzizə bunu tələb edəcə öz məqsədinə zidd çıxmamaq üçün həmin işi yerinə yetirsin və bu da bütün vacibliyin bildirir. Kəlamçılar bu dəlili daha artıq izah etmək üçün misal verirlər. Deyirlər ki, baxın, bir nəfər bir şəxsi öz evinə dəvəti qonalığa. Əli deyir ki, Vəli, gəl evimizə qonaq. Və bilir ki, onun gəlməsi üçün bir sıra işlər görməli lazımdır. Evini tanımır. Bələdçi lazımdır. Evin ünvanını tanımır Vəli ci Əli və Evlan Qorana çağırıb, o harda olur? Əli şərait yaratmalı ki, o adam gəlsin bu evə də. Has metrodur, has marshrutdur və s. Əgər ev sahibi, həmin o Əli onun gəlməsinə şəhadət yarata biləcəyi halda, illərdə bu adamı uvan desin, metro desin, marshrut desin. Amma bu gülmür. Onun şəhadət yaratması var. Vəli, gəl çatmasa, tapmasa evi, əliyinin haqqı yoxdur, bəd anlasın. Bədir ay qardaş, ay, əli isə mənə deyəndə harda olursan? Yəni sən başdırla Bakı, Maşhad bu da qəsəbəsi var, çətən var, harda olsan Bakıda, Fəflan rayonunda harda olsan. Ağıl həmin şəxsi öz məqsədnə zidd çıxmasa qınayar. Əli isə səhv eləmişsə, vələ hardan biləsən sənin harda olduğunu? Onun bu işini pis və hikmətdən zidd hey, hesab edərlər. Lütfün vacibliyin nəzərəsinin tərəflərindən fikrinə əsasən, qərrəb lütfün bir nümunəsi budur ki, Allah itaat edənə mükafat vədəsi, günahkarlara əzab vədəsini elan etmək yolu ilə Allah niyə bizə vədə bir mükafat, cəza? Neyin müqabil Şəffaflıq var, deməli biz əmələ doğru bilməliyik ki, əməl ilə tam şəffaflıq qazanaq. O əməlin düzgünlüyünü biz hardan bilərik? Cəza var, deməli əməl etməsək cəza var. İndi biz hardan biləyik nəyi etməlik, günahdır ta cəzalanmayaq? Biz hardan məsələn bilərik ki, oğurluq qadağandır? Nəlim narkotika qadağandır? Hardan bilərik bunu? Ki bir nəfər gəlsin, mütəxəssis insan bizə bildirsin də bunu. vaxtımız on dəqiqə de, keçir. Buna oxuya. Lütf qanunu Quran və sünnə pizmasından. Quranda da hələsə lütfun vacibliyinə aydın bir dəlil yoxdur. Açığa çıxar yoxdur. Amma işarə var. İşarələr var. Məsələn, Quran kəlidə əzabla qorxutmağı inzar edirlər də bilisiz. Əzabla qorxutmaq və mükafatla müjdələmək əbəşir, yana yəni, müjdəbəşərad. Peyğəmbərlərin ən əsas vəzifəsi idi. Qorxut və müjdələ. Məsələn, 4-cü surə 165-ci ayə. Aydındır ki, əzabla qorxutmaq və mükafatla müjdələmək şəriət gətirməkdən fərqli bir şeydir. Gətirdi peyğəmbər şəriəti gətirdi, yaxud, o bizə desin də. Desin ki, bizə müjdə versin, bizi qorxutsun. Məsələn, gəl peyğəmbər deyir ki, mən peyğəmbəram. Allahu aklosma sallallahu alaynun əmri yerinə yetirməsənsiz, sizə cəhənnəmdir. Və deyir, gəl. Deyir, peyğəmbər deyir, nə yer necəyiz biz? Nə iş görəy? Nə eləməyək? Tap biz günah qazanmayaq. Nə ilə ki, biz düşə cənnətə. Deyir, özü tapın axtarın. Bu olmaz axı. Eee, məsələn, şeydir ki, hər birisi özünü öyrən. Həcə məsələn islahımq lazımdır sən mədiyənsə mən bilim də bunu. Və əsasən insanları Allaha itaət etməyə şövhəlendirmək və onları günahdan çəkindirmək olunur. Bu isə kilam elmində vəd və, vaid, və vəd, vəid cənət, vəd, tərqib, yəni və ya tərgb və vəid cənnət və ya cəhənnəmə müqabilidir. Tərqib, yəni həvəsləndirməlik, rəqəbətləndirməlik və ya tərhib. Tərhib o demək ki günahların ağibətindən qorxutmaq. Quranda ayə var. Ərəfə 94-cü ayə: Biz hansı bir məmləkətə peyğəmbər göndərdiksə, göndərdiksə, onun əhalisini çətinliklərlə və məşaqqətlərlə dûçur edirik ki, bəlkə yolvarıb yaxarsınlar. Çünki təhəfular vardı ki, yəni çox Kesmiş şəhədlərin, cinahlars, nailidirlər, nə islidirlər? Haqq taplanırdı. İnsanların zəfərin haqqı tafta lanırdı deyə Allah bəla göndərərdi, çətinliyi ki o insan ağyllansınlar və oyansınlar. Həm mən Allahın əmrindən çıxırsam da bəəndən haqqın taparlısan. Onun üçün bəzi insan başda hadisə gəlməli ki oyansın. Bu adan məlum olur ki, çətinliklər və məşəqqətlər insanı Allah'a yalvarıb onun qarşısında kiçilməsi səbəb olacaq. Nə qədər insan var ki, başı ağrı gəlib, Allah təvəkkül. İqtisadçı biz danışmışıq əqad dərsinə. Nə qədər ziyan düşüb, sonra səhvə alınılıb yenidən bir özün biznes qurub. Bir çox insan. Yəni biz zahirdə xəstələ pisbilli də O baxsa ki, xəstəliklə insan dostunu tanıyır, pulun qadrini bilir, canın qadrini bilir. Həkimə getsən, bu xəstəliyə mən baxdım, sən məsəl falan üzvün dədə xəstəliyi var, o da müalicə edir. Bu onda var ki, sizin bəzən ümumiyyətlə pis bildiyiniz şey əslində yaxşı şeydir. Bəlkəsinə yaxşı bildiyiniz şey əslində pis şeydir. Sənin düşüncə əsasən Telefon yaxşıdır. Uşaq da bu, sən 4-5 yaşın var. Amma validən bil ki, sənə ziyanlı deyil. Olmaz. Şoğası var. Tərbiyəsiz, əxlaqsızlıq verişləri var. Nə video kliplər varsa, mənfi təsirli deyə valdin səbərmir. Sənin zehnin yaxşıdır. Amma valdin böyük deyə deyir, olmaz. Bəzən bizim sağımız baxın əzizə belədir. Bizim zehimizə yaxşı bir şeydir o. Allah məsəbirlidir, bizə vermiş. Getirüsən 5 10 il, Allah səhər çox şükür ki, o atmən filan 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 doğsa, yaxşı alınmayıb. Oğla mən alsın, qız mənə gəlsin ərə. Yaxşı bu aləb baş tutmayıb. Olub da düzə. Ya yəni, bəzən biz e, düşündüyümüznün əksisi olur. Biz həmin vaxt əsəbi olduq, Allaha qarşı bədbin oldu, Allah nə biləyirsə, ona verir, mənə vermədin ki üstünə mən bir aylar, günlər baxırsan ki, Allah fən yaxşı eləmsən. Yaxşı, bunu oxuyaq. Bəli, insan başı halısa, insan nə olur Allah qarşında kiçilir. Bəzi hədislərdə lütfün bəzi numunəsi şərlib, təbşir və inzar, qorxutmaq və müjdələmək insanların dinə yönəlməsinə, yorulmasına rolunu qeyd eləyir. Məsələn İmam Əli vurucu bu gün insallah oxuyum bitirəm. Allah bəəndələrinin yaradan zaman istədi ki, onlar yüksək əxlaqa malik olsunlar. Gözəl niyyət. Və Allah bilir ki, onların nəyin pisdən yaxşı olduğunu tanıtmayınca onlar bunu nail ola bilməyəcəklər. Mümkündür nail olsun, çünki hərəm bilədilər. Tanıtmmaq isə yalnız əmrlə və qadağalar vasitəsilə olacaq. Sən bir şeyi tanıyasan, əmrlə biləsən, qadağa biləsən. Əmrlər və qadağalar yalnız vəd və bə'id, yəni cənnət və cehənnəm müjdəsinin vasitəsilə bir yerə cəm olur. Sən bunu, sənin vəzifən budur. Bunu ilə biləsən, bununla məni deysən. İnsanın çapətsin deyə öz işinin idarəsində müdir deyir ki, sən flan-flan iş şey eləməlisən, flan etməli deyilsən. Vəd yalnız təşviqlə, vəid isə yalnız qorxutmaqla hasil olur. Vəd cənnət müjdəsi, vəid cəhannam qorxutması. Bu qədər 130-cu dərsimiz də bizim bitdi. İnşallah gələn dərs biz keçəcəyik 131-ci dərsə. Lütfün dəliləliyi barəsində. Allah əlimizi şey, artırasın. Amin. Allahumma salli ala Muhammadin wa ala Muhammad. Va't-faraq.